Salamız tələbələr, bu cinsi suallarınızın izahını təqdim edəcəyim. Deməli, ilk sualımızın izahı belədir. Bizə deyir ki, 12 kub metr olan silindiri əvvəlcə 2 kəsim etməklə bərabər hissələrə böldülər. Silindir formalı olduğunu 2 kəsim etməklə neçə hissəyə bölmüyorlar? Baxın, ən birinci kəsim bu, ikinci də bu. 3 yerə bölmüşük. Daha sonra hər bir hissəni eyni qayda ilə yenidən 3 kəsim edərək. Hər bir hissəni, baxın bu hissəni 3 kəsim etsək, neçə yerə bölmüş sayırıq? 4 yerə bölmüş sayırıq. Bunlar da həmçinin. Və bizim ən kiçik hissəmizin kubu nə qədər olur? 1 kub metr olur. Keçirik digər sualımızın izahına. Deyir ki, atanın 5 yaşında 2 əkiz oğlu var və onun yaşı oğlanların yaşlarının cəmindən KDF böyükdür. Baxın, 5 yaşı var oğlun birincinin, ikincinin də 5 yaşı var. Onların atanın yaşı onların yaşlarının cəmindən K qədər böyükdür. Atanın yaşı nə olur? 10K və ata bir uşağından nə qədər böyük olur? Gəlin tapaq, atanın yaşından uşağın yaşını çıxarıq ki, görək ata övladlarından nə qədər böyük olur. Ata övladlarından 10K çıx 5 qədər böyükdür. Və deyir ki, oğulların yaşı atanın yaşına bərabər olanda illər keçir, oğulların yaşı olur 10K, 10K. Atanın yaşı nə qədər olacaq? Ata oğullarının nə qədər böyükdür? 10K çıx 5 qədər. Atanın yaşı olacaq 10K üstürəl 10K çıx 5 qədər. Yəni 20K çıx 5. Bizə deyir ki, oğulların yaşlarının cəmi ilə atanın yaşı arasındakı fərqi tapın. Oğulların yaşlarının cəmi, bu da atanın yaşı. Fərqi tapdıqda cavabımız 5 eləyir. Keçirik digər sualımıza. 40 litr 30%-li, 50 litr 40%-li, 10 litr isə su qarışdırılır. Alınan məhlul neçə faizli olar? Baxın, bu qabımız, 3 dənə qabımız var. Qabımızın birində 40 litr su var, 30%-idir. Digərində 50 litr su var, 40%-idir. Digərində də 10 litr su var, bunda 0%-idir. Duz yoxdur. Bunları qarışdırdıqda bizim məhlulumuzun həcmi nə qədər olur? 100 litr olur. Və duzluq da, yəni çox faizli, çox duzlu su ilə suyu qarışdırsaq, biz onun duzluluğunu bilmərik. X%-idir. X%-idir və bunu belə həll edirik. Faizlərini taparaq. Çünki duzumuz burada, duzumuz nə qədərdirsə, burada da duzumuz dəyişməz, eyni olan. Və hesablayırıq. 40 litr suyun 30%-i, 50 litr suyun 40%-i, 10 litr suyun da 0%-i bərabərdir. 100 litrin bəs neçə faizi olar? Bunu da hesabladıqda tapırıq ki, x-imiz 32%, yəni 100 litr suyumuzun da 32% duz imiş.